heykəltaraşlığın inkişaf sahələrindən, elə ilk mövzumuzdan. İnkişaf sahələri özü 3 yerə bölünür. Heykəltaraşlıq isə həcmli formaya malik təsvir sənət növüdür. Və orta əsrlərdə heykəltaraşlıq, ümumiyyətcə, inkişafı memarlıqla sıx bağlı olmuşdur. Məbədlər, saraylar, yəni hökmdarların heykəlləri bəzədilirdi. Və belə heykəltaraşlıq nümunələri daxili aləm idi. Yəni ki, onun xarakteri, bədən quruluşu, hərəkətləri təsvir olunurdu. Və bu xüsusiyyətlər də orta əsr heykəltaraşlığının nümunələrini əsasən insanın bədənin gözəlliyini tərənnüm edən antik sənət nümunələrindən sayılırdı. Yəni, bununla fərqlənirdi. İnkişaf sahələri isə 3 yerə bölünür. Monumental, monumental dekorativ, bir də dəcə heykəltaraşlığı. Ümumiyyətcə, monumental heykəltaraşlıq ən qədim inkişaf sahələrindən biri sayılır və monumental heykəltaraşlıq tək fiqurlu, çox fiqurlu kompozisiyalar ilə əhatə olunur. Atlı heykəllər, xatirə memorial ansambl, xatirə memorial sonra relief, görkəmli şəxslərə həsr olunmuş abidələr və s. Bunlar hamısı aid olunur monumental heykəltaraşlığa. Və monumental heykəltaraşlıq, onu da vurğulayım ki, uzaq məsafədən baxılır. Yəni, bununla da fərqləndirmək olar monumental heykəltaraşlığı. Burada aid edirik Yaponiya incəsənətində böyük Buddanın heykəlinə. Bu Budda müdrik deməkdir ümumiyyətcə və bürüncdən tökülmüşdür. Digər növü isə monumental dekorativ heykəltaraşlıqdır. Bura isə aid edirik əsasən memarlıqla və təbiətlə sıx əlaqəli inkişaf etmiş heykəltaraşlıq sahəsidir. Bu heykəltaraşlıq sahəsi deməli binalarda, fasad və interyerlərdə, körpülərdə, fəvvarələrdə, sonra kiçik memarlıq formalarında bəzək xarakterli, bədii tərtibatla verilir. Bura isə 17-18-ci əsrlərə aid edirik və Hindistan incəsənətinə aid etmək olar. Məsələn, Kailastaxa məbədi aid etmək mümkündür bura. Sonra, sonda isə üçüncü növü dəcə heykəltaraşlığıdır. Belə deyərdim ki, ən sadə heykəltaraşlıq növlərindən, sahələrindən biridir. Bura aiddir baş, bədən, qrup, büst, bu kimi müxtəlif növ heykəltaraşlıq növləridir. Və burada 1976-cı ildə gildən hazırlanmış Çin incəsənətini döyüşçülərin terrakotadan, yəni cildən yandırılmış mənasında işlənir. Bu heykəli aid etmək mümkündür. Sonra nə deyə bilərik? Dərcə heykəltaraşlığı ümumiyyətcə yaxın məsafədən baxılır və o ətraf mühitdə sonra memarlıqla bağlı olmur. Yəni onlar sırf rəssamların emalatxanasında, sərgi salonlarında, yəni buralarda rast gəlmək mümkündür. Adətən isə dərcə heykəltaraşlığı təsvir olunan əşyanın təbii ölçülərinə uyğun yaradılır. Yəni standart ölçülərə əsasında qurulur. Belə aid etmək mümkündür. Sonra ikinci mövzumuz gəlir memarlıq üslubları. Mən ilk öncə belə deyim də danışmışdıq ümumi. Məsələn, üslublardan, növlərdən. Bəli, buyurun. Kimsə danışmaq istəyirdi deyəsən, buyurun. Hamının səsi açıqdır, görüntüsü də açıqdır. Yəni, danışa bilərsiniz. Deyəsən, heç kim heç nə demirdi. Onda səsləri zəhmət olmasa bağlayın. Ya da mən bağlayım. Kimin sözü olsa əl qaldırar zəhmət olmasa. Mən sizi aktiv edəcəm. Demək, sonra ikinci mövzu gəlir memarlıq üslubları. Memarlıq üslubları ümumiyyətcə şəhərin, dövlətin, yəni belə deyək də, bütövlükdə bir dövrün özünə məxsus vizit kartı sayılırdı. Yəni, bu kitabda da belə əks olunur vizit kartı və istənilən şəhərə səyahat etdikdə ən müxtəlif memarlıq üslublarını yəni görmək maraqlıdır. Və bunda da məbədlər,
sonra saraylar, yaşayış binaları, sonra meydanlar, prospektlər, məsələn bunların hamısını aid edirik memarlıq üsluplarına və onlar ümumiyyətcə gözəlliyinə görə, məsələn müəyyən hisslər, ovqat yarada bilər insanda. Bura isə müxtəlif dövrlərə aid olduğunu görə bilərik ki, bunlar necə tikilidir, hansı xalqlara aiddir, onların mədəniyyəti, adət-ənənələri, yəni bu memarlıq üsluplarında bu xarakterlər əks oluna bilər. Və memarlıq üsluplarına belə tərif şimdi desək, deyə bilərik ki, memarlıq üçün səciyyəvi olan, yəni cəhətlərin və əlamətlərin məcmusudur. Bu cür tərif kimi də vermək mümkündür. Memarlıq üslubları şərtə anlayış kimi hesab olunur və memarlığın inkişafını izləməyə imkan verir. Burada aid edir, dünya əhəmiyyətli memarlıq üslublarını dövrlərə bölürük və antik, Bizans, Roman, Gotik, İntibah, Barokko, bir də Rokoko üsluplarına bölünür. Antik dövründən başlayaq ilk öncə. Antik dövrü eramızdan əvvəl 8, eramızdan əvvəl 5-ci əsrləri əhatə edir yarandığı dövr və yarandığı yer isə qədim Yunanistan və Romadır. Antik üslubu fərqli cəhətlərdən biri enli gövdəli sütunların bir-birinə yaxın yerləşdirilməsidir. Yəni, belə bir vəhdətdə memarlıqda ağırlıq, əzəmətlik, bu cür hisslər yaradırdı. Antik üslubu isə aid edirik eramızdan əvvəl 437-438-ci ildə, deməli, Parfenon məbədini Yunanistanda yerləşir. Parfenon məbədini aid etmək olar və elə imtihanda da miqdə də üslubların şəkilləri düşmüşdü. Məsələn, elə mənim özümə antik üslubunun şəkili düşmüşdü. Yarandığı dövr istəyirdi, yarandığı yer istəyirdi. Sonra ikinci dövr üslub gəlir, Bizans üslubu 6-cı əsrə aid edilir. Yarandığı yer Romadır və Bizans üslubu haqqında nə deyə bilərik? Əsasən silindirik formaya malikdir. Yəni ki, cümbəzlidir, cümbəz formasındadır və Bizans memarlığının bədii gözəlliyi, həddən artıq təmtərahlığı, dini amillər, bunların hamısı aid edilir Bizansa. Bizans isə 532-537-ci ildə Türkiyədə yerləşən Sofiya məbədini aid etmək mümkündür. Yəni, Ayasofiya məscidini aid etmək mümkündür. Üçüncü gəlir Roman üslubu. Roman üslubu isə ən, belə deyək də, bir cümlə ilə tamamlaya bilinəcək bir formadır və tağ şəkilli forma, qapı və pəncərə oyuqlarının olması. Roman üslubuna ancaq bunu aid edirik. Roman üslubu 10-12-ci əsrləri əhatə edir və Romada yaradılmışdır. Roman üslubuna isə aid edirik Pizan kilsəsini. Bu isə İtaliyada yerləşir. Sonra növbəti üslub Gotik üslubudur. Gotik üslubu 12, bir də 16-cı əsrləri əhatə edir. Avropa ölkələrində yarandığı yer kimi Avropa ölkələri götürürük. Gotik üslubu nisbətən uzadılmış tağ, sütun, pəncərələrdən, nazik və hündür güllələrdən, fəsadın zəngin oyma detalları, sonra bura aid etmək olar, əlvan vitrajlı bəzədilməsi, yəni fərqləndirici cəhətlər qotik üslubuna görə bunlardır. Bir də ki, tərtibat üslubu kimi də daha çox diqqətləri cəlb edir. Burada aid edirik qotik üslubuna Parisdə Məriyyəm Ana kilsəsini və bu da 1163-1345-ci ildə Fransada yerləşir. Aid etmək mümkündür. Növbəti gəlir, deməli, intibah, ən məşhur belə deyək də, üslublardan biri. İntibahın digər adı Renesans dövrüdür və Renesans üslubudur. 15-17-ci əsrləri əhatə edir. Avropa ölkələrində, yəni yarandığı yer Avropa ölkələridir. Və nə deyə bilərik, deməli, bu üslub haqqında? Əsasən, antik memarlıqları ilə, yəni olduğu kimi, bu dövrdə də simetriya var. Nisbət var, həndəsə və digər əsas qaydalara xüsusi əhəmiyyət verilmişdir. Bura aiddir Santa Maria del Fiore
belə deyək də, bu məscid kilsəsi aiddir. İtaliyada yerləşir. 1396-1436-cı illərə əhatə edir. Sonra bu dövrdə əsasən, deməli, orta əsrə xas olan mürəkkəb və asimetrik cizgilər dəyişdirilərək, yəni sütunların nizamlı yerləşdirilməsi, sonra tağlarda qövsvari, günbəz, yəni yarım günbəz kürə şəklində verilməsi aid edilir. Qalır iki üslubumuz, barokko və rokoko. Barokko üslubu deməli aiddir, aid edirik 16-17-ci illər İtaliyadır. Rokoko isə 18-ci illər Fransaya aid etmək mümkündür. Deməli, müxtəlif bəzək elementləridir. Dəbdəbəli naxışlardır, parlaq rənglərdir, sonra orada var təmtərahlı formalar. Bunlar hamısı aid olunur barok üslubuna və barok üslubuna da aid edirik müqəddəs Piotr kilsəsini Vatikanda yerləşir. 1626-cı ildə inşa edilmişdir. Rokoko isə barok üslubundan sonra yaradılan bir sonuncu üslubdur. Yəni, barok üslubunun əvəz edən rokoko üslubu yaradılır və monumentallıq, möhtəşəmlik, sonra rokoko üslubu incəlik, zəriflik bu cür bir üslubdur. Bura isə aid edirik Versal sarayını. Bu isə Fransada yerləşir, 1661-ci ilə aid olunur. Memarlıq məktəbləri 5-9-cu əsrləri əhatə edir və bura əsasən aiddir sənətkarlar tərəfindən Gəncə, Bərdə, Şəmkir, sonra Balakən, yəni inşa edilmiş bir çox memarlıq tikililəri və burada zəlzələ və yaxud da ki, müharibədən, yəni nəticəsində dağılaraq məhv olunmuşdur. Və bura isə Arab Memarlıq Məktəbinin şah əsəri olaraq aid etmək olar Şəmkir qalasını, minarə və Qutulu Musa türbəsini, yəni əsasən belə deyək də dövrümüzün qallıqları yalnız bu minarə və türbədir. Deməli, qala minarəsi Şəmkirdə yerləşir, 1314-cü ilə əhatə edir. Qutulu Musa türbəsi də 1314-cü ilə əhatə edir, o da Şəmkirdə yerləşir. Sonra, məsələn, monastırlar çəkilir, adı çəkilir ki, monastırlar nədir? Bu da Aran Memarlıq Məktəbinə xas olan bir xüsusiyyətdir və yəni məbəddir, yaşayış binalarıdır və yaxud da ki, təsərrüfat tikililərindən ibarət olan kompleksdir. Burada dindardar, sonra müəyyən olunmuş, məsələn, nizamnamə əsasında ibadət evi, yaşayış, yəni bu cür tikililər, monastırlar adlandırılır. Orta əsrlərə aid edilir monastırlarda 5-9-cu əsrlər. Yəni bu da ki, Aran Memarlıq Məktəblərinin tarixi ilə üst-üstə düşdüyü üçün elə kitabda da Aran Memarlıq Məktəbindən sonra verilibdir bu monastır mövzusu. Qısa bir, belə deyək də, yazılı şəkildə. Və bu abidələrdə, məsələn, Şəkidə yerləşən müqəddəs Yelisey məbədidir. 2-ci əsrə aid olunur. Laçında Ağoğlan monastırıdır, 9-cu əsrdir, Kəlbəcərdə Xudavənd monastır kompleksidir. Yəni, bunlar hamısında elə Aran Memarlıq Məktəbinə də aid etmək olar. Sonra ikinci gəlir Memarlıq Məktəbi, Şirvan Afşeron Memarlıq Məktəbi 11-ci əsrləri əhatə edir. Şirvan Afşeron Məktəbi, belə deyək də, konstruksiyalardan. Sonra daşdan yonulmuş nəbati bəzək ornamentləri xarakterikdir bura və Bakının da rəmzi sayılan Qız Qalası, Bibi Heybət Məscidi, sonra Şirvanşahlar Saray Kompleksi, Bayıl Qəsri, yəni müdafiə yəni mənasında müdafiə tikililəri, məsələn Mərdəkan da var, Nardanandakı qala qəsri də var. Bu memarlıq məktəbləri də, yəni 12-ci əsrə aid olur və Şirvan Afşeron memarlıq məktəbinə aid etmə mümkündür. Şirvanşahlar saray kompleksi isə aid edilir 13-16-cı əsrlərə. O hər ikisi də Bakıda yerləşir. Növbəti memarlıq məktəbi Naxçıvan memarlığıdır. Bu isə belə deyək də, Azərbaycanın inkişafı ilə bağlı olan məktəblərdən biridir. 12-14-cü əsrləri əhatə edir. Sonra nə deyə bilərik? Bu məktəbdə ümumiyyətcə abidələr dəqiq, sonra həndəsi forma, yəni elementlərin zənginliyi, üzərindəki kərpiçdən olan ornamental kompozisiyalara görə fərqlənir və Naxçıvan memarlığı isə məktəbinin zirvəsi olan Əcəmi Əbubəkiroğlu Naxçıvaninin yaradıcılığı ilə bağlıdır. Burada aid edirik
162-ci ildə olan Yusif ibn Küseyir Naxçıvanda yerləşir bu türbə. Növbəti isə bu da Naxçıvanda yerləşir. Memnoxatın türbəsi 1186-cı ilə aid olunur. Sonda isə Təbriz Memarlıq Məktəbi gəlir. Təbriz Memarlıq Məktəbi isə aid olunur 13-14-cü əsrlərə. Təbriz memarlığa deməli xas olan təmtərahlıq, dekorasiya müxtəlifliyi, sonra kompozisiya kamilliyi, motiv, formaların bədii üslubu, yəni xüsusilə bunlarla diqqəti cəlb edir. Bura isə aiddir Təbriz şəhərinə yerləşən Göy Məscid 1465-ci ilə aid olunur. Memarlıq məktəbləri də bu qədər. Sonra növbəti mövzu əsas mövzulardan biri gəlir monumental rəngkarlıq. Monumental rəngkarlıq əsasən, belə deyək də, bu da orta əsrlərə aid olunur. Təsviri sənət növlərindən biri hesab olunur. Divara, döşəməyə, tavana, yəni bu cür bəzəklərin rəngkarlıq növü kimi monumental rəngkarlığı ümumi götürürük. İşləmə texnikasına görə isə əsasən freska, vitraj və mozaikalardan xüsusilə fərqlənir. Freska nədir? Freska sulu boya vasitəsilə nəm suvaq üzərinə çəkilmiş rəngkarlıq əsəridir. Vitraj şəffaf şüşə üzərində, yəni parçalardan yaradılan, yaxud da ki, şüşə üzərində boyalarla çəkilmiş ornamental, sujetli, dekorativ kompozisiyadır. Sonda isə gəlir mozaikalar. Mozaikalar isə əlvan rəngli daşlardan, keramika parçalardan, smaltalardan yaradılmış təsvirlərdir. Sonra nə danışa bilərik? Monumental rəngkarlığın çox qədim dövrlərdə meydana gəlmişdir və intibat dövrünün rəssamları tərəfindən yüksək səviyyədə inkişaf etdirilmişdir. Məsələn, vitrajla freskanın yerini vitraj alır. Yəni, gotik üslubda, məsələn, deyə bilər ki, tikilmiş kilsələri freskanın yerini vitraj alır. Çünki vitraj kilsə interyerlərinə yalnız bəzəmək üçün deyil, həm də onu əsasən işıq mənbəyi olmuşdur. Yəni, ona görə də vitraj ilə əvəz olundu. Xırda şəffaf rəngli şüşələrdən işləndiyi üçün. Məsələn, orada da var elə, Michelangelo'nun da əsəri var, Qiyamət günü əsəri var ki, orada əks olunmuşdur. Vatikanda yerləşir. Bu, Sixtin Kapellası interyeri adlanır. 1537-1541-ci illəri. İlləri düşmür, düzdür. Amma ki, yenə də mən vurğulamaq istəyirəm hamı üçün. Sonra məsələn Notre Dame kilsəsi var. Orada da Fransada yerləşir. Orada da vitrajlardan, rəngli şüşələrdən istifadə olunmuşdur. Mozaikalarda isə əsasən, deməli, İtaliyada yerləşən San Vitale kilsəsini mozaikalardan bəzədilmişdir. Freskadan fərqli olaraq, ümumiyyətcə, belə deyək də, mozaikalar rənginin parlaqlığını itirmir. Yəni, onu təzələmək lazım gəlmir. Mozaika döşəmədən tavana qaldırmaq ideyası, məsələn, Bizanslılara məxsus olubdur əvvəllər. Sonradan isə həm də smalta adlanan qeyri-şəffaf, əlvan rəngli və yaxud da ki, çox möhkəm sıxlığa malik olan daşları kəşf etməyə başladılar. Yəni, belə də vurğulamaq olar. Bir dəqiqə digər iştirakçılarımızı da mən əlavə edeyim. Sualı olan varsa əl qaldıra bilər. Heç kim yoxdur deyəsən. Yaxşı, deməli davam edək onda. Deməli, danışdıq monumental rəngkarlıq mövzusundan. Sonra növbəti gəlir ikinci fəslə keçək. Burada da süjetli əsərlərdən başlayırıq. Süjetli əsərlər, belə deyək də, təsvir sənətdə rəngkarlıq növündən, ümumiyyətcə, janr müxtəlifliyi ilə özünü daha qabarıq göstərir və janr məzmununa görə fərqlənir. Məsələn, təbiət təsvirləri, mənzərə, əşyalarda natürmort, insan portret, həyat hadisələri isə ümumilikdə süjetli əsərlər adlandırılır. Hər bir janrın, yəni tərkibində bəzən, yəni ona məxsus olan daxili bölgələr də olur ki, bu da janr müxtəlifliyi və yaxud da ki, janrlar deyilir. Süjetli əsərlər
əsərin janr müxtəlifliyi deyəndə bayaq saydığımız tarixi, batal, məişət, animalist, bir də əsatir bölünür. Tarixi nədir? Tarixi hadisələrdir. Şəxsiyyətlərin həyatlarına aid olunan təsvirlərdir. Batal isə olur müharibə və ya döyüş səhnələrinin təsviri. Məişət, insanların gündəlik həyat tərzi. Animalist, heyvan və quşların təsviri. Əsatir, bədii əsərlərdir. Nağıl, hikayə, əfsanələrə çəkilmiş təsvirlər aid edilir. Danışaq məişət janrından. Məişət janrı ümumiyyətcə orta əsrlərdə miniatür sənətinin özündə, yəni belə deyək də, çiçəklənən bir dövrünü yaşamışdır və orta əsrlərdə rəssamların ən mühüm nailiyyətlərindən biri də miniatür sənətində insanların gündəlik həyatının təsvir olunması idi. Bir dəqiqə iştirakçını qəbul edeyim. Aha. Və bu dövrdə də əsasən Təbriz miniatür məktəbinin ən parlaq nümayəndələrindən biri də deməli Müzəffər Əli olmuşdur. Müzəffər Əli miniatürü belə deyək də məişət janrı ilə sıx bağlı olduğu üçün onun məsələn əsərlərinin mövzusu məişətdən də əlavə portret, mənzərə, sonra üslub və texnikaları ornament, sonra xəttat, rəngkar, qrafik və əsasən də ornament ustası kimi tanınırdı Müzəffər Əli. Müzəffər Əlinin məişət janrına çəkdiyi təsvirlərdə əsasən insanların ənənəvi geyimləri təsvir olunur. Və belə təsvirlərdə süjetli yalnız ov, döyüş səhnələri deyil də, həm də bayram, saray əyləncələri, sonra poetik səhnələr, yəni çox nadir hallarda şah və onun əyanlarının portret təsvirləri, yəni bunları təşkil edirdi. Və o şahın bütün belə deyək də sifarişlərinin yerinə yetirilməsində dahi Azərbaycan şairi Nizaminin məşhur Xəmsəsi və Fars şairi Firdovsinin Şəhnamə əsərlərinin tərtibatında iştirak etmişdir. Və Müzəffər Əlinin miniatürləri Şərq miniatür sənətinin nadir nümunələrindən sayılırdı. Onun əsərlərini isə aid edə bilərik Yusif Quyudan çıxır, sonra Gənc Şəhzadənin güllərlə portreti, 40 Sütun Sarayının divar rəsimləri, sonra var onun Leyli və Məcnun poemasına çəkilmiş miniatürlər. Yəni bunlar hamısı aiddir Müzəffər Əli yaradıcılığına. Sonra əfsanəvi obrazlar. Əfsanəvi obrazlar isə aiddir. Məsələn, rəvayət, dini hekayələrdən bəhs edilən obrazlar, hadisələr əsatir adlanır. Və orta əsrlərdə isə müxtəlif xalqların mifologiyasından, yəni götürülmüş süjetli əsərlər əsasında yaradılmışdır. Əsatir janrına aid ilk nümunələr antik dövründə yaransa da, intibat dövründə daha çox inkişaf etmişdir. Yəni bunun belə deyək də çiçəklənən dövrü adlandırılır. Azərbaycanda isə mifologiyası fantastik obrazlar idi. Məsələn, əfsanə, rəvayətlərlə zəngin idi. Qafqaz, sonra kiçik və orta Asiya xalqlarıdır. Məsələn, Simurq quşu, div, Təpəgöz, əjdaha və s. Yəni, bu kimi mifoloji obrazlar var idi. Və Təpəgöz nədir? Təpəgöz Türk mifologiyasında, yəni insana bənzər görünüşlü, qamətə malik olan, yəni lakin yeganə bir fərqi insandan o idi ki, bir gözü və boynunun çox hündür olması. Yəni, Təpəgözün əlamətləri bunlar. Əjdaha, bir və ya bir neçə başı olan, alovlu nəfəsi olan, bədəni kərtənkələyə bənzəyən, bəzən qanadları olan əfsanəvi varlıqdır. Sonda isə Simurq. Simurq isə bütün quşların şahıdır. Yəni, əfsanəvi bu da varlıqdır. Əsatirlərdə isə Simurq quşu əsasən ədalət, xoşbətlik quşu kimi də təqdim olunur. Sonra, əsatir janrında yaratmış rəssama aid edirik Rasim Babayev. Rasim Babayev bir çox nağılları, yəni sırf əsatir janrına həsr olunur. Yəni, ümumiyyətcə, nağıllar, hekayələr, bayaq süjetli əsərlərdə də saydıq. Bunlar hamısı əsatir janrı adlanır. Və o rəngkarlıqda əsasən nağıllardır, sonra folklor nümunələridir, özünə məxsus fantaziyadır, sonra məsələn azadlığı canlandırmaqdır, sanki daxili aləmin baxışlarıdır. Yəni, bu cür əks edilmiş əsərləri var və
Və 1960-cı ildə ilk dəfə Azərbaycanda çox məşhur Cırtdan nağılının da yaradıcısı Elə Rasim Babayev olubdur. Deməli, Cırtdan nağılına illüstrasiyalar çəkmişdir və ilk dəfə burada div rəsmini çəkməyə başlayır. Uşaqları yeməyə sevən qorxunç, tüklü, nəhəng kimi təsvir edir. Bununla da div onun əsərinin rəmzinə çevrilir, belə deyək. Rasim Babayev əsərlərində əsasən çox başlı, çox əlli, buynuzlu, nəhəng divlər, sonra göy, bənövşəyi, tünd çəhrayı rənglərdə konstrakt yaradan ağ dişlər, yəni sanki kiçik və yaxud da ki, aciz insanları qorxutmağa çalışır. Yəni bu tip əsərlər aiddir Rasim Babayev yaradıcılığına. Məsələn, Bahar, Müharibə Veteranı, Dəvə, Yaralı Div, Qaçqınlar, Döyüşən və yaxud da ki, vuruşan quşlar 2005-ci ildə son əsəridir bu əsər. Yəni, bu əsərlərin yaradıcısı məhz o olubdur. Bir də Rasim Babayev 20-ci əsrin son 10 illiyində Azərbaycan təsviri sənətinin özünə məxsus yaradıcılıq üslubu ilə fərqlənən rəssamlardan biri olmuşdur. Deməli, bu mövzumuzda belə. Sonra növbəti keçək işıq və kölgə. Və işıq və kölgə deyəndə də hər kəsin ağlına Karabaşço gəlir. Deməli, başlayar ilk öncə işıq kölgə intibah dövründən başlayır. Yəni, başlayaraq tətbiq olunmuşdur. Yaradıcılığında işıq kölgədən istifadə etmiş və yaxud da ki, işləmiş ilk rəssam Leonardo da Vinci olmuşdur. Rembrandt və Caravaggio isə yaradıcılığında işıq kölgənin tətbiqi, yəni Leonardo da Vinci yaradıbdır, amma onu inkişaf elətdirməyibdir. Rembrandt və Caravaggio, əsasən də Caravaggio isə inkişaf mərhələsinə çatdırıbdır işıq kölgəni. Məsələn, testlərdə ola bilər ki, biz onu səhv sala bilərik. Axı, kitabda Leonardo da Vinci də verilibdir, Rembrandt da verilibdir, Caravaggio da verilibdir. Bəs niyə sırf biz Caravaggio-nu götürürük? Çünki ən yüksək mərhələsinə gətirib çıxardan rəssam işıq kölgəni Caravaggio olubdur. Buna əsaslanaraq da biz onu götürürük. Rembrandt-ı isə götürürük. Öz portretlərini yaratmış rəssam kimi götürür. Çünki onun özəlliyi də odur. İndi növbəti dərslərimizdə də keçəcək mövzularda. Leonardo da Vinci isə ümumiyyətcə alimdir. Yəni Leonardo da Vinci sehirli uçuş yaratmış, belə deyək, rəssam kimi daha çox tanınır. Yəni əsərləri ilə, yəni hər bir rəssamın özünün özəllikləri var. Yəni izah etməyə çalışdığım odur ki, Caravaggio-nu niyə digərlərini də yox, Caravaggio-nu götürür? Çünki inkişaf mərhələsinə çatmışdır. Sonra Caravaggio ümumiyyətcə Barokko dövrünün, məsələn, işıqdan çox böyük məharətlə istifadə edir və bu da Barokko dövrünə təsadüf edir onun yaradıcılığı. Kolorit dolğunluğu, jestlərin sadəliyi, işıq və kölgənin təzadı, bunlar hamısı Caravaggio əsərlərində emosional gərginlik yaradır. Məsələn, onun əsəri var ki, Milandadır, səbətdə meyvələr, işıq kölgədən məharətlə istifadə edib, sonra uç salan gənc qadın, Ermitaj, San Petersburg muzeyində saxlanılır. Sonra 16-17-ci əsrlərdə əsasən rəngkarlıqda, belə deyək də, Barokko dövrünə aid etdiyimiz üçün onun yaradıcılığı da bu illərə təsadüf edir. Caravaggio əsasən son inkişaf dövrlərində, məsələn, David və Goliath, Falçı, sonra var onun meyvə səbəti ilə oğlan, Meduza Gargona, Madonna ilə ilan, Balaca xəstə Vaks, sonra var orada musiqiçilər. Bu əsərlərin hamısı aiddir Caravaggio-ya. Caravaggio həm realizm, həm Barokko, həm də rəngkarlıq üslubu texnikasında işləyibdir. Və əsərlərinin mövzusuna isə aid edirik məişət, əsatir janrları, mövzuları isə insan yalnızlığı, ölüm, xəstəlik, sadə insanların həyatı, səbətdə meyvələr. Bunların hamısını aid edirik biz deməli Caravaggio-ya. Sonra elə bayaq dediyimiz kimi avtoportret ustası. Avtoportret ustasına aid edirik, dedik bayaq Rembrandt-ı. Rembrandt-ı aid edirik. Ümumiyyətcə, portret janrından başlamaq istəyirəm mən. Portret janrı aid olunur, deməli, intibah dövrünün tərkibinə.
daxil olunduqdan sonra belə deyək də avtoportretlərin çox sürətlə inkişaf edir və dirçəliş dövrünə gəlib çıxır. Və bu da şəxsi portretdə, yəni avtoportretlər adlandırılır. Təsvir sənətdə rəngkarlıqda, heykəltaraşlıqda, qrafika növlərinin yaradılması, yəni bunlarla bağlı olur. Avtoportret ustası isə Rembrandtdır. Və Rembrandt özünün çoxsaylı portretlərinin təsvirlərini yaratmış rəssamlardan biri kimi məşhurdur. Məsələn, rəssam Rembrandt Holland rəngkarlığının, yəni qızıl dövrünə aid olunur. Bu dövrdə yaşayıb yaratmışdır. Qravürçü, işıq kölgəni mahir ustası. Görürsünüz, onu da burada götürür, işıq kölgəni mahir ustası. Amma ki, avtoportret ustası kimi daha yəni məşhur olmuşdur, belə deyək. Sonra onun əsərlərinə nələri deyə bilərik? Gecə gözətçiləri var. Səfil oğlunun qayıtması, həkim Nikolas Tülpün anatomiya dərsi, sonra yaşlı qadın portreti, bunlar deməli onun məşhur əsərlərindən sayılır. Sonra bir dəqiqə iştirakçılara əlavə edim zəhmət olmasa. Aha. Demək, sonra Rembrandt haqqında nə deyə bilərik? Rembrandt ümumiyyətcə onun sənəti şagirdlərindən və yaxud da ki, hər bir Holland rəssamlarının dərin təsir göstərir. Məsələn, bununla ilhamlanır, belə deyək, rəssamların yəni nədənsə ilhamlanmağı lazımdır ki, o əsərlərini mükəmməl olaraq yaratsın. Sonra realist sənətin inkişafında mühüm rol oynayır. Deyə bilərik. Bunu da adə edə bilərik Rembrandt yaradıcılığını. Sonra digər portret ustası isə İlya Repindir. İlya Repin, məsələn, biri var ki, öz avtoportret adlandırdıq Rembrandt-ı. İlya Repin isə özünün yox, məsələn, bəstəkar Mussorgskinin, aktrisa Andreyevanın, sonra var orada polkovnik, Zaporojyeli polkovnik, məsələn, bu, yəni məşhurların portretlərini yaratmış bir ustad kimi yaradıcılığı buna aiddir, portret janrına və gerçək, həyatı xarakterlər, realist sənətin ən yüksək zirvəsi İlya Repinin yaradıcılığı ilə sıx bağlıdır və onun müxtəlif obrazlarda, məsələn, qalereyası çox müxtəlifdir. Genişdir. Məsələn, onun müdrik fikirləri var ki, deyir ki, mən rəngkarlıqla bilavasitə yaradıcılıq üçün və yaxud da ki, məşğul ola bilmirəm və heç vaxt da bacarmamışam və məni buna məcbur edən ətrafımdakı rus həqiqətləridir. Məni çox düşündürür, gecə gündüz mənə əzab verirdi və mən də öz fikirlərimi, yəni kətan üzərinə köçürmək üçün izin istəyir. Yəni, belə bir müdrik fikirləri var. Məşhur əsərlərini isə aid edə bilər. Ən məşhur əsərləri, deməli, Burlaqlar Volqad əsəridir. Sankt-Peterburqda Rusiyanın Dövlət Muzeyində saxlanılır. 1870-1873-cü ilə aid olunur. 19-cu əsrdə ümumiyyətcə Rus rəssamlığının ən yüksək nailiyyətlərinə, yəni İlya Repin yaradıcılığı ilə bağlıdır. Sonra nə deyə bilərik? Başqa əsərlərindən Satko, Gözləmirdik, sonra İvan Krozno və oğlu İvan, sonra Kurs vilayətində xat yürüşü 1883-cü ilə aiddir bu əsəri də. Bunların hamısını deməli İlya Repin yaradıcılığına aid etmək mümkündür. Sonra orada belə bir yer var kitabda, onu vurğulamaq istəyirəm. Orada məsələn deyir ki, kompasiya bu Burlaqlar Volqada əsərinə aiddir. Bu haqda deyir ki, kompasiya elə qurulub ki, kütlə dərinlikdən tamaşaçıya doğru hərəkət edir və fiqurlar bir-birinin qarşısını kəsmir. Kompasiyanı, yəni ki, mərkəzində çox böyük yük gəmisi çəkən burlaqlar təsvir olunur. Bu əsərdə isə hər bir personaj müstəqil fərdi portretdir. Rəssam isə əsərlərdə müxtəlif xarakteri, temperamentləri, insan tiplərinin çox böyük məharətlə qarşılaşdıra bilmişdir. Bu aiddir Burlaqlar Volqad əsərinə. Belə bir fikir vurğulanır oradan. Sonra insan obrazları yaradan heykəltaraşımız isə Mirəli Mirqasınovdur. Azərbaycan rəssamında xalq rəssamı adlanır. O isə ən çox tökmə, yonma,
daş, tunç, mərmər, yəni ki bunlardan məharətlə istifadə edən insan obrazı yaradan heykəltaraşdır. Məsələn, qız portreti var, neftçi, qız göyərçiniylə, Cəfər Cabbarlı, yəni bunlar hamısı aiddir. Cəfər Mirəli Mirqasımova. Sonra o deməli texnikası bayaq dedik yonma, tökmə, bir də monumentalizm aiddir onun texnikasına. Mifoloji heykəllər yaradır, portret heykəlləri, tarixi heykəllər. Bunların hamısı aid olunur Mirqasımova. Sonra rəssamlarla bitirdik. Növbəti fəsil isə başlayır. Deməli Avropa sənətkarlığından geyimlərdir. Sonra geyimin cəmiyyətlə roludur. Xarici, məsələn, Avropa baş geyimləridir. Üslublara görə geyimlərdir. Mən parça mövzusu haqqında danışanda, mənə elə gəlir ki, kimlər ki qoşulmuşdu webinarlarımıza bilirlər. Mən parça haqqında danışanda, mən bu mövzulara toxunmuşam. Ona görə də vaxtınızı, yəni belə deyək də, əlavə olaraq almaq istəmirəm. Yəni üsluplara da toxunmuşduq. Sadəcə yenə də mən təkrar olaraq hansı ki rəssamları deməmişdik, onlar haqqında danışdıq və 7-ci sinifin bu fəsildən axıra kimi isə mən izah etmişəm. Çünki burdan o tərəfəsi parçadır, rəngdir, ornamentdir, üsluplardır, üsluplarda olan geyimlərdir. Bir də burada var xarici rəssam Velasquez. Bu haqda, məsələn, saray geyimləri yaratmış rəssamdır. Danışmışam və yenidən danışmaq istəyirəm ki, yəni bütün rəssamları 7-ci sinifdə bitirək. Ümumiyyətcə, belə deyək də, Velasquez bahalı parçalar, qiymətli bəzək əşyaları, yəni bir-biri geyimin bir-birinə sıx bağlı olması, yəni geyimin özünə məxsus quruluşu, dəqiq konstruksiyası, bunlar hamısı aiddir Diogo Velasquez-ə. Diogo Velasquez saray geyimləri yaratmış rəssam kimi də tanınır. Infant və Infanta kimi titullar var ki, burada da infanta kişi, infant kişi, infanta qadındır və infante isə uşaqdır ki, uşaq geyimləri adlanır. Məsələn, infantaya aiddir, onun əsərlərində Margaritanı aid etmək olar. Sonra orada var Kraliça İzabel Burbon, şəxsi kolleksiyaya aid edilir. Məsələn, bu əsərlərə aid etmək olar. Sonra onun əsərlərinin ən məşhuru Menina əsəridir və kral saraylarındakı həyat, yəni Diogo Velasquez'in portretçi, rəssam kimi təsir göstərməsinə səbəb olubdur və onun əsərində kral yaxınlarının təntənəli portretlərində geyimlərin və hərəkətlərin təmkinli gözəlliyi, interyerləri əzəməti, belə deyək də, bunlar xüsusilə yer alıbdır. Ən məşhur isə Meninadır. Əsərdə ön planda olur balaca sarışın Infanta, yəni Margarita, saray xanımları və cırtdan adamların əhatəsində təsvir olunmuşdur. Onların yaxınlığında isə rəssam çox böyük məharət hətta belə deyək də, öz portretini təsvir etmişdir. Və uşaqlıqdan şəhzadəyə xidmət edən gənc saray xanımları Menina adlandırdığı üçün əsərdə eynən bu cür adlandırılmışdır. Yəni, bu da Menina əsərinin açıqlamasıdır. Sonra, orta əsrlərdə məsələn, məxsus bəzi geyimlər var ki, gündəlik də yəni, qorunub saxlanılır, yəni, istifadə olunur. Məsələn, toy geyimləridir, məsələn, dedik ki, saray geyimləridir. Yəni, fış-fışlı olması, qeyri-adi olması, məsələn, yuxarısı dar, aşağısı enli olması. Yəni, bu gündə istifadə olunur. Sonra nə deyə bilərik? Müasir dizaynerlikdə, məsələn, yaradıcılığında əşyalar əsasən öz xüsusiyyətlərinə görə də seçilir. Yəni, materialın keyfiyyətliyinə görə, hazırlanmış məmulatın keyfiyyətliyinə görə, bir də bənzərsizliyinə görə. Bu da geyim özlüyündə bir üslub kimi daşıyıcı silüetdir, rəngdir, fakturadır və dekorasiyalara daim əks olunur. Bunlar da aid edilir geyimlərə, yəni dəb dizaynerliyinə. Vurğulamaq istədim, sadəcə əlavə bir məlumat idi. Digərləri isə, yenə də deyirəm, mən bunlar haqqında danışmışdım. Üslubların klassik üslub, idman üslubu, geyim üslubu, yəni romantizm. Yəni bunların haqqında biz danışmışdıq. 7-ci sinifdən xalçaçılıq, xalçalar haqqında da danışmışdıq. Orada Kamil Əliyev yaradıcılığı var idi. İnsan obrazları yaratmış xalçaçı rəssamdır. Yəni bunlar haqqında danışmışam. Əlavə olaraq danışmaq istəmirəm. Yəni məsələn, hansı ki mövzular qaranlıq qaldı, izah edərəm. Amma ki bunları yenidən toxunmaq istəmirəm ki, sizin də vaxtınızı almayım və təkrar kimi olmasın.
Çünki mən oradan iki dəfələrlə sual verirəm ki, kimin əgər başa düşmədiyi nəsə oldusa, biz cavablandırırıq. Mən indi belə deyək də, atdığım testlərdə nə ki çətinliyiniz oldu və yaxud da ki başa düşmədiyiniz, çünki əlinə yazılıdı, onlar serikopiya deyildi. Ola bilər ki, nə isə başa düşməmişsiniz. Səs və görüntünü açıram hamıda, kim istəyirsə sözünü deyə bilər. Buyurun, açmışam, hamının səsi açıqdır. Yeddinci sinifdən hansı qaranlıq mövzular qaldı? Yəni, bugün yeddini bitirək ki, gələn dərsimizdə 8-ci sinifə başlayaq. Artıq 8-ci sinif rəssamlardır. Xarici və Azərbaycan rəssamlarıdır. Yəni, 8-9 sinif biraz ağır mövzulardır. Onları 2 dərsə bitirəcək. Yəni, bu mövzu aşağı sinifləri 1 dərsə bitirmək mümkündür. Bir də ki, MİQ imtihanları, yəqin ki, çox cüman ki, siz bilirsiniz, artıq yerləşdirilmə bitibdir. Vakant yerlər kimlər ki tutubdur, yerləşdirilibdir. İkinci tur isə, yəni qəbul olmayanlar və yaxud da ki, müqavilə ilə ikinci iş yeri kimi istəyənlərin isə yerləri ayın 18-i başlayacaq. Onu da vurğulayım, xəbərini, əgər məsələn, aranızda kimlərsə varsa xəbəriniz olsun. Belə. Heç kimin sözü yoxdur deyəsən. Heç kim bugün nəsə sakitsiz bugün müəllimələr. Aydın da hər şey çox namazlı Zənuri. Siz sağ olun. Əl qaldırmayın, Lalə Məmmədova. Kimsə əl qaldırıb da, səsi hamıda açmışam, narahat olmayın. Bayaq danışanda bağlamışdım, indi açıqdır. Kimin nə sualı var? Sağ olun, müəllimələr. Deməli, xoş günlə razı eləyirəm. Deməli, ki, bu suallardan dediniz, bu suallarda bəzi səhvlikləri mən deməli tapdım. Ola bilər, mexanik səhv də ola bilər. Deməli, 14-cü mövzuda, 8-ci sualda siz bayaq da qeyd elədiniz ki, buradakı əsərlərdən gecə gözətçisi və yaşlı qadın əsəri Rembrandt əsəridir. Ancaq orada Caravaggio variantı verilir. Yəni, B variantı götürülür. Mexanik səhv ola bilər. Bir də səhv var idi 12-ci sualda, zəhmət olmaz suallar qarşısızda baxa bilərsiniz. Bəli, bəli, axtarın. Deməli, 12-ci başlıqda, bəli, 12-ci başlıqda 4-cü suala nəzər yetirək. Metal üzərində bədi emal üsullarına aid deyil. Aid deyil. Bəli, siz hansı aid deyil? Bəli, burada o ima aid deyil hər halda, yəqin ki. İyi olmalıdır, ancaq da D variantı. Ola bilər ki, əllə yazıldığı üçün. Döymə aiddir. Əllə yazıldığı üçün ola bilər ki, nəzərindən qaçıb qalar. Yox, orada mən bəli diqqət yetirdim. Deməli, üsullarına aid deyil yazılıb. Ancaq variant götürülüb, Y variantı oyma. Yəni, deyirəm, burada səhvlik olub. Ola bilər, mexanik səhvlik oyma olmalıdır. Əllə yazılıbdır. 14-cü mövzu. Bəli. 14-cü mövzu 3-cü sualda. Mətnin şəkil vasitəsilə ifadə. Mətnin şəkil vasitəsilə ifadəsi. Mətnin şəkil vasitəsilə ifadəsi, deməli, əgər böyük olarsa, biz bunu bilirik ki, plakatdır. Mətnindən olur, yəni böyük ölçüdə olur plakatdır. Bir də mətnin şəkil vasitəsilə illüstrasiya adlanır, illüstrasiya adlana bilər də, elə deyilmi? Bəli, bəli. Ancaq siz bir də şarj qeyd eləmişsiniz. D variantı qeyd olunur, şarj cavabda. Şarj isə şişitmək, artırmaq deməkdir də, biz bunu bilirik. Yəni, yumoristik şəkli təsir. Ola bilər ki, belə mən deyim də yenə. Bir günə yazmışam bu testləri. Bəli, cavabları yazanda ola bilər. Bir günə yazmışam. Yəni, mənimələr, bəli, mənimələrin cavablarını yazanda hamısını qeyd eləmişəm, hansı düzdür səhvdir. Yəni, düzdür, əksəriyyətli mənimələr özüm düz yazmışam. Ancaq bu səhv olan bu variantlar, dedim, mənimələrlə nəzərinə çatdırım ki, yəni, orada verilən cavab, bir də 15-ci mövzuda, deməli, qutarır suallar. Siz 16-da. Cavablarını atmışsınız. Bəli, çünki şəkil çəkəndə 15-16 yan-yana idi, ona görə məcbur ikisini də atdım. Hə, ola bilər. Mən də axtardım ki, 16 gördüm ki, 16 yoxdur. Çox zaman əziyyət çəkisi, çox maraqlı suallar idi. Gözlüyüsü, mən oğulların hamısını yazdım da gördüm ki, deyəm, çəkdiyiniz mövzulardır. Yəni, məhbət bu suallar olar üçün elə də çətin deyil cavabını yazmaq. Belə olanda bildirin. Bir də müəllimələrdən kimsə soruşmuşdu ki, bəzə vaxtınızı çox alıram, bağışlayın. Yox, yox, buyurun. Soruşmuşdur ki, MİQ-ə düşən suallar. Mən bu qrupda var idim. Yəni, o müəllimələr orada müzakirə eləyəndə mən bəzilərini qeyd eləmişəm hansı suallar düşüb. Əgər maraqlıdırsa, mən deyə bilərəm. Bəli, buyurun. İstəyirlərsə, müəllimələr deyə bilərəm. Deməli, düşüb orada Picasso-nun dövrləri.
Yəni o müəyyən dövrlər var, hansı sintetik dövr, analitik dövrdə bilirsiniz. Bəli, şəkilləri ilə düşünsün doktorlar. Bəli, orada yəni bir şəkil düşür və soruşur ki, bu bəli. Hansı dövrə aid idi? Yəni oradakı olur sintetik dövrə aid şəkil. Yəni ona diqqət yetirsinlər müəllimə. Yəni o dövrlərdəki şəkillərin hamısını demək göz yaddaşında saxlasalar, orada yəni daha düzgün cavab seçə bilərlər. Sonra bir də olub Paul Cézanne'ın dövrlərinə aid şəkillər, onda seçiblər hansına aiddir. Bu da aid olub Çahiray dövrə, aid olub əsər. Meyvələr var orada, qabıda meyvə var, odur. O əsər yəni olub. O cavabı elə olub, yəni o dediklərinə görə. Biz bu şəkili görməmişik. Sonra Ömər Eldarovdan düşüb sual. Zamanın dörd ana əsəri var. Dörd dənə insanın şəkil, deməli, heykəlləridir bir yerdə. Heykəllər ansambl adlanır o. Həm də zaman oyunları adlanır. Sonra Kənkərlidən, Bərk Kənkərli, demək, teatr dekorasiyasının baniləri kimlərdir? O sualı düşüb. Kənkərli, Əzim Əzimzadə və Elbəy Hüseynzadə. Cavablar olub. Sonra Karavaccio'dan düşüb. Bəli, bugün siz danışdığınız Karavaccio'dan düşüb. Barokko realizm hansı üslubdə işləmiş rəssam olub? Yəni, bugünkü dərsimiz ona aid idi. Barokko realizm və rəhkarlıq. Sonra heykəl tıraşlıqdan yenə olub. Deməli, heykəltaraşlar və rəssamların işləmə texnologiyaları nədir? Yonma, sonra yonma üsulu var, bir də tökmə üsulu var. Yəni, bir üsullar düşüb ki, hansılardır, onu seçmək lazım olub. Sonra ton kontrastı nədir? Açıq vəkilliyi bilirsiniz ki, rəngin açıq vəkilliyi ton kontrastı, yəni dolaşdı, kontrast adlanır. Sonra Delacroix-ın əsərlərinə düşmüşdü, da sual səhv olmuşdu, sonradan onu nəsə düzəltdilər, onlara bir bal əlavə olundu, həmin nigil iştirakçılarına, çünki səhv qoyulmuşdu, deməli sual. Sonra mı, qırmızı rəngin xüsusiyyəti nədir soruşulub, onu da bilirik, üsyankar, həyəcan, bayram sayağı deməkdir, onu da bilirik, yəni o belə yaddan çıxan deyil, yadda qalan bir şeydir. Sonra klasik üslub soruşulub necədir, üslubları siz elə izah eləmişdiniz, həm də kitabda da var. Ciddilik, sadəlik və zəriflik deməkdir. Yəni, orada düşən suallardır. Ejen Delacroix-dan Dante'nin qayığı və Azadlıq Barakadalar əsərlər qoyulub və soruşulub ki, bu hansı əsərlərdir və kimin əsəridir? Yəni, əsərin şəkilinə görə. Sonra 5-ci sinifə aid sual olub. Heraldika haqqında soruşub. Heraldika bilirik ki, deməli, geriflər haqqında elmdir. Heraldika. Və orada qeyri-heraldik deməli, əşyalar deməli, var, qeyri-heraldik figurlar var. Bir də heraldik figurlar var. Soruşulub ki, qeyri-heraldik figurlar hansılardır? Şəkillər qoyulub. Məişət, əcdaha, qrifon, yəni bunlar. Ona diqqət etmək lazımdır. Sonra Renoir'ın Avar çəkənlər əsərini səhər yeməyə, Avar çəkənlər səhər yeməyə əsər qoyulub və soruşulub ki, kimin əsəridir? Bu da Renoir'ın əsəridir. Bilirik ki, o da impressionist rəssamlardan biri olub. Sonra impressionistlərdən də elə sual düşüb ki, impressionist rəssamların əsas deməli işi nə olub, yəni hansı yeniliklər gətiriblər inci səhnətə, onda biz bilirik ki, onlar təbiətdə təsvir çəkmək, bir də deməli rənglərin nədən düzgün istifadə eləmək və sonra daha nələr, yəni oxuyub onda yadımıza sala bilərik, mən o cavabın yadımda qeyd eləməmişəm. Bir də nədənsə imtina eləyiblər, qara rənglərdə imtina eləyiblər, sonra çürük boyalar yaradıblar, yəni bunlar o dövrə aid edir. Sonra konstruktivizm nə deməkdir? Bu sualı düşüb, Mikayıl Abdullayevin qrafik əsərləri hansılardır? O da yəqin kitab qrafikası olardı, yəqin ki, bilirsiniz, Mikayıl Abdullayevin qrafik əsərləri əsas götürür, onun kitab qrafikası, ona da əsas Dədə Qorquda aid yazdığı, çəkdiyi əsərlərdir, qrafik əsərlər. Sonra mayolika nədir? Keramika nədir? Bunlar 5 sinifdə var, bunları bilirik. Sonra, bəli, onlar asan suallardır, onlar bilməyən yoxdur. Böyük Yoxan Mirzəzadənin əsərləri düşüb. Bu bizdən sonra asandı. Modernizm nədir? Modernizm nədir? Yəni, modernizm diqqət etmək lazımdır o mövzulara. Əsas 9-cu sinifdən daha çox suallar düşüb. Çünki mən orada onları müzakirə eləyəndə, mən onları qeyd elədim öz dəftərimi. Dəftərdə qeyd eləmişəm ki, elə müəllimələrə də maraqlı olar. İşçilər, yəni məsələn, hansı istiqamətdə daha effektiv hazırlaşmaq lazımdır. Sonra Tokay Məmmədovun ilk istifadə etdiyi material hansı materialdır sualı düşüb. Onlar biraz çox müzakirə elədilər bunu. Mən ancaq araşdırdım ki, onun ilk istifadə elədiyi, deməli,
material ağac olub. Qəzəl əsasən ağac üzərində oymadan başlayıb. Deməli heykəl tarışıb. Tokay Məmmədov. Sonra Eybər Ərzaqlızadədən də düşüb sual. Onda şəkil qoyublar və soruşublar hansı əsərdir. Yəni uyğunlaşdırma olub orada. Uyğunlaşdırmaq lazım gəlib. Sonra mətnin məzmunu yazı mətnlə mətnin məzmununu əks etdirən təsvir nədir? Mətnin məzmununu. Mətnin məzmunu bilir ki, illüstrasiya göstərir də, elə deyilmi? Bir hekayə, bir nağıl oxuyuruqsa, onun əsasında çəkilən təsvirlər illüstrasiyalar olur. Yəni bir reçə çəkilir və illüstrasiya hesab olunurlar. Sonra işıq kölgə Barakko dövründə. Bax, bu müəllimlər çox çaşdırmışdı. Buna diqqət yetmək. İşıq kölgə, bax, siz də bayaq qeyd elədiniz. İşıq kölgə deməli, qanununu Barakko dövründə yerdə yetirən əsas rəssam kim olmuşdu? Kim? Əlbəttə bu Caravaggio olmuşdu. Düzdür, iş yaradıcı Leonardo da Vinci olmuşdu. Ancaq Barakko dövründə isə Caravaggio olmuşdu. Çünki onlar neçə yüz il sonra yaşayır. O, eyni dövrdə yaşamayıblar var. Aralarda məsafə var, neçə illər var. Yəni, ona diqqət yetirmək lazımdır. Bir də qrafik əsər, bax bu çox maraqlı sual idi. Bunu müəllimələr diqqət etsin. Çünki Dürerin əsərləri klassik əsas qrafik əsərləri olub. Qrafik rəssam əsərlərində gümüşlük hiss olunan rəssam kim idi? Ən çox gümüşlük hiss olunan. Yəni belə bir sual dəqiq qoyulub orada. O da düz müəllimələr müzakirəyində yerdə ki, çaşdırıcı idi. Ancaq biz yadımıza saldıq ki, ən çox qrafik rəsm yaradan Dürer olmuşdu. Ona görə biz Dürer yəni variantını götürdük və o da düz çıxmışdı. Düz çıxıb. Elə mən də onu bildim ki, olmalıdır. Yəni dedim buna diqqət yetin. Çünki biz kitabdan oxuduqlarımız daha çox yadımızda qalmır. Nəinki kimdənsə eşitdiyimiz. Müzakirə olunan. Yəni bu müzakirə olunub deyə o qrupda. Demək olar ki, bunların əksəriyyəti mənim yaddaşıma yazılıb. Düzdür, baxım, elə 33 illik stajım var. Mən işləmişəm məktəbdə müəlliməyə. Ancaq yenə də görürəm ki, hardasa yeniliklər var. Çünki əvvəl kitablar olmayıb, bilirsiniz də, biz harca 10-cu ilə qədər, yəni kurikulum başlayana qədər də yuxarı siniflərdə, biz kitabdan istifadə eləməmişik, sonra da istifadə eləməyə başlamışıq. Yəni bizim üçün də bu bir yenilik idi, bütün müəllimlər üçün, burada stajı çox olan müəllimlər var, onlar üçün də bir yenilik idi. Yəni bu yenilikdən biz də bəhrələnmişik. İndi siz gənc müəllimlər bizdən ola bilər daha çox bilərsiniz, çünki bizim yaddaşımız bir qədər artıq köhnəlik deyək, yəni təzələmək lazımdır bunlar. Artıq təzəliyirik. Yəni, nə bilim, indi ki, məsələn, bu bir dilinizdə dəstəm olduysa, mənə nəsə öyrəndisə və yaxud bilirdisə, lap yaxşı bilmirdisə, öyrəndisə, mənim üçün çox xoş oldu. Çox sağ olun, qızım, siz gəncsiniz. Çox gözəl, deməli, məlumatlar verirsiniz. Kitabdan, yəni, yazılanlardan əlavə məlumatlar olsa, bizim üçün daha maraqlı olar. Çünki kitabda yazılanları onsuz da hamımız oxuyur. Bu əlavə araşdırmalar var. Düzdür ki, internet doludur o araşdırmalarla. Mən məsələn Rembrandt, Caravaggio-nun əsərlərini deyim olar ki, ən çoxunun haqqında əlavə məlumatlardan toplamışam. Hətta dərs vaxtı biz uşaqları dərs keçəndən sonra evə tapşırıq veririk. Əlavə məlumat hazırlayıb gətirin. Çünki məktəbdə o imkan olmur ki, uşaqlar orada əlavə məlumat toplasın. Müəllimlər hamısı bilir ki, hamının otağında kompüter yoxdur. Düzdür, şəhər məktəbində işləyirəm mən özüm, ancaq yenə mənim otağımda kompüter yoxdur. Yəni bu şərait hələ yoxdur da, biz də onu bacara bilmirik. Ancaq evdə uşaqlar onu hazırlayıb gətirirlər. Bu hazırlamayanlar da ondan bəhrələnir. Məsələn, mən deyək ki, Leonard David Çakın əlavə məlumat topla deyirəmsə, 6-cı sinif şagirdi onu hazırlayıb gətirirsə, sinifdə hamı onu araşdırmış olmur. O oxuyur, o bizlər də qulaq asır, yəni əlavə məlumatı. Hətta ondan mən də bəzi şeylər öyrənmiş olur. Yəni, öyrənmək heç vaxt gec deyil, özünüz də bilirsiniz. Hamı uğurlar arz edirəm. İnşallah hamısı uzaq çıxarıq bir sertifikasiyadan. İnşallah. Özü biraz klikum sualları bizə çətin çatır indi. Ancaq yenə də çalışırıq öyrənək. Yəni öyrənmək heç vaxt gec deyil. Bəli. İnşallah hamı uğurlar. Sağ olun. Siz də sağ olun ki, əziyyət çəkirsiniz. Vaxtınızı bizə sərf edirsiniz. Kurikulum dərslərimiz də onsuz da keçirilir. Aynur müəllimədir, onun təşkilatçısı. Yəni ki, qoşulub qulaq asa bilərsiniz. Yəni onun da dərslərinə və belə deyim də MİQ-dən bağlı danışdınız. MİQ-də hər il demək olar ki, çoxuydu eyni suallar. Bu il amma tamamilə fərqli idi MİQ. Yəni, mənə düşən sizə düşməmişdi. Sizə düşən başqasına düşməmişdi. Yəni, siz deyirsiniz, onların bəziləri mənə də düşmüşdü. Bayaq mən özümə düşdükcə izah etdikcə deyirəm. Məsələn, antik dövrü düşmüşdü dedim. Caravaggio əsərlərin bir neçəsi düşmüşdü qeyd elədim ki, yəni bunlar düşür. Sinif-sinif, siz dediniz ki, Majolica, Terracotta, mənə də bunlar düşmüşdü. Amma hamıya standart idi əvvəl. Standart idi, həqiqətən də. Məsələn, mən günorta simin, səhərəmsə, günortaya deyəndə o deyirdi ki, hə, müəllimə, düzdür. Eynidir. Məsələn, tələbələrə deyirdim ki, baxın, mənə bunlar düşmüşdü, siz ehtiyatlı olun, mən özümü sınamaq üçün gedirəm, suallarla tanış olmaq üçün gedirəm. Amma ki, onlara deyəndə deyirdilər, hə, düzdür, eynidir.
Amma bu il isə mən günortaydım, səhər deyildim, günortaydım. Səhər siminin tələbələrin mənə dediyi sualların heç birisi mənə düşməmişdi. Söhbət yazım çıxımdan getmir. Ümumiyyətcə deyirəm ki, yəni mən özüm sadəcə işləyirəm, mən heç bir məktəbə qəbul olmaq üçün imkan vermirəm. Suallara görə iştirak eləmək üçün sertifikasiyada iştirak eləyəcəm. Məsələn, mənim də gələnin artıq sertifikasiyada tamam olduğu üçün vaxtım iştirak eləməliyəm. Yəni ona görə, o məqsədlə. Yəni görürəm ki, yox, bu il çox tamamilə fərqli idi. Məsələn, kurikulum suallarda hər bir fənnin özünə görə situasiya sualları var idi. Məsələn, uşaq şəkil çəkir, burada nəyi səhv elədi? Uşaq şəkil çəkdi, bura hansı məsələn, məzmun xəttinə aiddir? Bunu hansı üsulla edə bilər? Və yaxud da ki, qiymətləndirmədə belə o sual verirdi. Yəni ki, cümlə kimi qurulmuşdu da. Məsələn üçün 5 aldı, amma bundan narahatçılığı oldu. Bunu nə etmək lazımdır? Nəyi səhv elədi? Məsələn, bu cür tipli suallar vardı, situasiya sualları var. İndi kurikulum müəllimi məndən ona daha yaxşı bilər. Yəni, görürsən ki, hər bir fənn olduğu kimi sertifikasiyada da belə olacaq. Hər bir fənnin özünə, məsələn, coğrafiyada düşmüşdü, okeanlar niyə belə oldu? Məsələn, okeanların uzunluğu bu qədərdir. Bu cümlədə söz assosiasiyalarını tapın. Bizdə də öz ixtisasımıza uyğun idi. Rəngkarlıq var idi, qrafikadan suallar var idi, kurikulumdan söhbət gedir, ixtisasdan getmir. Yəni, bu cür suallar var idi. Bəli, o müzakirələrdə mən onları işitdim, yəni vizual məkan və yaxud düşünür çəkirsən bu nə deməkdir? Bəli. Bəli, sonra yazırsa nə deməkdir, çəkir çəkirsə nə deməkdir, məsələn, yazır oxuyursa lingvistikdir və yaxud yazırsa bu nədir? Yəni, onların hər biri bəli, elə suallar olub, düzdür. Hər saatin deyir, mən də qulaq asdım, onlara maraqlandım, mən hər saat, yəni başlayıb, yəni imtihanda 3-4 seriya, seansda olmuşdur, bəli, seanslarda deyir, müxtəlif olub suallar. Bəli, hər sırada müxtəlif idi. Mən oturanda, yəni mənə suallar önəmli idi, yazmağım yox. Mən oturanda fikir verdim ki, hər bir sıranın özünə görə ayrı-ayrılıqda sualları var. Mən lap arxalardaydım, qabaqların komputerlərinə baxdım ki, eyni suallar deyil. Tamamilə fərqlidir. Yəni, yerə dəyişilə bilər, amma tamamilə fərqli suallardır. Yəni, eyni suallar heç kimə düşməmişdi. İnşallah sertifikasiyada da uğurlu olar, yəni bu il verən müəllimlər üçün. Yəni, bizim də məqsədimiz odur, onsa bunu yaratmaqdakı. Təbii ki, bilirsiniz, kitabdan oxuyursunuz, əlavə məlumatlar alırsınız, sadəcə təkrar olsun deyə. Məsələn, bilmədiklərimiz, baxın, çox gözəl vurğuladınız. Yəni, siz də, biz də bilmədiklərimiz siz bizə çatdırdınız. Sırf o demək deyil ki, mən təşkilatçıyam deyə. Yəni, mən ancaq bilgi verməliyəm. Xeyr, hamımız bölüşə bilərik, hamımız paylaşa bilərik. Bütün müəllimlərini bura cəmləmək də bizim fikrimiz. Belə deyək də, rəhbərlik bizə belə əmr verdi ki, bütün müəllimləri bir yerə cəmləyin. Və hamı bir-birinə də köməkliyə etsin ki, hamı yüksək nəticə qazansın və oxuduqca da oxumaq lazımdır. Yəni, yaşı da yoxdur, siz vurğulandınız kimi, bayaq müəllimə dedi. Yəni, əksinə, elə indinin müəllimləri öyrənməlidirlər. Biraz kitablar olmadığına görə, sertifikasiya imtihanlarına cəlb olunduğunuz üçün çətin olur. Yəni, əlimizdən gələndə biz sizə eləyirik ki, asan da olsun, asanlaşdıraq. Yəni, inşallah ki, yaxşı olar, köməyimiz dəyər sizə. Belə, başqa heç kimin sualı yoxdursa, dərsin bugünkü webinarımızı bitirir. Bəli, buyurun. Bəli, müəllimə. O, siz dediniz ki, Aynur müəllimə kurikulumdan qoşulmaq istəyən, biz ona necə qoşula bilərik? Kurikulum qruplarında yoxsunuz, WhatsApp qruplarında? Kurikulum qrupunda varam, amma ki, məhz Aynur müəllimə dediyiz müəllimə, onun linkin nəsə belə bir şey, WhatsApp qrupunun linkini. Babək müəllimə deyin, ya Fərd müəllimə deyin. Mə? Ya Babək müəllimə deyin, orada qrupda var, orada təşkilatçı. Babək müəllimə deyin, ya da ki Fərd müəllimə deyin. Biraz Fərd müəllimə başı qarşıqda bu aralar. Siz Babək müəllimə müraciət edin. O sizi qrupa, kuruklum və yaxud da ki Aynur müəllimin özündən də yazdıram. Çünki onun 6-7 dənə kuruklum qrupu var. Yəni, onların hamısına birdən göndərir link, hamıda qoşulur. Məsələn, bizdə 3 qrupdur, onda isə 6-7 qruplu. Kurikuluma, yəni bütün fənlər qoşulduğu üçün o ayrıca fənlərdən əlavə vaxt alır bizdən. Çünki bizim vaxtımıza o heç vaxt girə bilməz. Yəni, kurikuluma hamı qoşulduğuna görə, ona görə o ancaq axşamlara salır dərslərin. Həftədə 3 dəfə, 4 dəfə keçir. Yəni, qoşulanlar varsa, yəqin ki, məlumatları var. Yəni, mən yenə də bildirərəm, qrupların ikisinə də, üçünə də ataram hamısına. Kimlə ki, kurikulum qruplarından yoxdur, qulaq asa bilərsiniz webinarları. Belə. Salam, müəllimə. Vaxtınız xeyir olsun. Yaxın, müəllimə. Pərvanə müəllimə. Bəli. Sağ olun.
Yalnız Lale müəllimə o bayaq dediyi sualları ata bilər bizim qrupumuza. Bildən götürdüyü sualları. Bəli, siz o səhv düşən suallar deyirsiniz, hansı ki cavablar düz yazılıb. Yox, MİQ-dən götürdüyünüz sualları. MİQ-dən götürdüyüm sualları mən bir qaralama kimi qeyd eləmişəm onları. Onda onların üzrünü mən səliqəli köçürməliyəm, sonra ata bilərəm. Ancaq hara atım. Sizin öz nömrəniz olsa mən sizə ata bilərim. Çünki qrupa atmağa bizim ixtiyarımız yoxdur. Siz mənə göndərin, mən qruplarda paylaşım Lalə müəllimə. Olar? Onu da sizə Pərvanə müəlliməyə ata bilərəm. Bəli, mənə atın, mən qruplara atın. Yaxşı, olar. Salam. Lalə müəllimə, siz nömrənizi deyin, mən WhatsApp-da götürürsün nömrəmizi. 050-dir. Yox, 70-dir. Mənim burada WhatsApp-da, mən demək olar ki, əksər qruplarda varam. Deməli, mənə atar, müəllimə, mənə atar Lalə müəllimə. Mən yönləndirərəm ki, Lalə müəllimənin dediyi suallar bunlar idi. Siz narahat olun. MİQ-a düşən sual. Bəli, MİQ-a düşən sualları mən yazıb atarım sizə. Atarım, Pərvanə müəllimə sizə atar. Çox sağ olun, müəllimə. Mən birinci dəfədir qoşularam bu qrupa, sağ olsun Malik müəllim, mənə qoşdu, Allah razı olsun. Onda mən bilmirdim belə bir qrupun olduğu. Mən özüm 6 il bundan qabaq müəllimlərin şəhər qəbul imtahanından gəlmişəm də öz yaşadığım rayona. Düzdə Bakıya düşmüşdüm, təyinatımı aldım Bakıya, rayonada, valideynlərim icazə vermədim. Burada baxıram, mən birinci dəfə qoşuluram deyə, burada baxıram, mən 6 il bundan qabaq verdiyim suallar, məsələn, Lalə müəllimə burada suallar deyirdi, görün necə dəyişdi, mən bunu istədim iştirak eləməkdə, müəllimlər şəhər qəbulu, yenidə o Pərvanə müəllimənin dediyi kimi suallarla tanış olmaq üçün, mənim övladım oldu deyə, mən qoşula bilmədim. Qismət olar, indi qabaqdan sertifikasiya gələcək, çox güman ki, plan da var ki, növbəti ilə kimi bu bütün müəllimlər sertifikasiyadan keçsə, mən çox şadam ki, bu qrupa qoşulmuşam, amma bu qrupda bir şey var ki, yazışmaq olmur da, sadəcə ancaq onlayn dərslərə qoşulmaq. Yazışmaq da olur, dərs zamanı yazışmaq da olur, amma yazışmağa ehtiyac yoxdur, onu da biz danışırıq. Bəli, o sizə dediyiniz vaxtda biz də diagnostik imtahan verdik, müəllimə həmin vaxt 5 il bundan qabaqda 16-cı ildə xanım. O vaxtı suallar bəli, mən də yadımdadır, tamamilə sadə suallar idi, çox sadə suallar. Mən onun 56 bal yığmışdım, 60-dan. Yəni, belə də ki, müəllim adı qazandı. Elə o diagnostik imtahanın sualları o vaxtı, elə sizin deməli imtahan, bir imtahanlarınızda olan suallar idi demək olar ki, əksəriyyəti. Çox asan deyildi onda, çox asan. İndi çox çətinləşir. Çünki 8-in 9-cu siniflər biraz mürəkkəbdir. Ona görə çox sualı indi oradan salınır. Yəni, diqqətimizi əsas biz cəmləşdirməliyik 8-ci, 9-cu siniflərdə. Çünki mən işə qəbul imtihanı verəndə ən çox 6-cı sinifdən 7-ci siniflərdən düşmüşdür, 5-dən düşmüşdür. Onda 9-cu təsirin səhv kitabı yox idi. O vaxt uşaqlara rəsim xət keçirilirdi. Rəsim xət tətbiqi yığışdırıldı, keçirdilər 9-cu təsvirin səhv keçirdi. Məsələn, baxıram sualların özünə də, məsələn, Lalə müəllimə sağ olsun ki, məsələn, bu il MİQ-də olan suallardan, məsələn, biz tanış elədik Pərvanə müəllimə də həmçinində. Məsələn, üçün mən beynimdə cəmləşdirdim ki, daha çox kim nə, hansı rəssamlar həyatı daha çox oxunmalıdır. Məsələn, məndə Enisklopediya kitabı var. Məsələn, mən onu işə qəbula etməmişdən qabaqda oxumuşdum, peşman olmuşdum, o qədər oxumuşdum, başım o qədər qarışmışdım, amma mən o sualları heç birə tanış ola bilməmişdim orada. Çox sadə suallar idi 6 il bundan qabaq. İndi görürəm ki, sertifikatlaşmanı çox çətin eləyəcəklər. O müəllimənin dediyi kimi də kurikulumda, məsələn, mən Time-in kitabını almışam. Time-in kitabında mövzulara görə 30 sualı verirlər. Amma kitabın içində oxuyursan, bir cümlənin 6 dəfə, 7 dəfə oxuyasan, gərəsən onu dərk edəsən. O qədər qapalı yazıblar ki, amma testinə baxırsan, testdə məsələn, bir-birlərinə oxşarlıq var. Yaradıcılıq, tətbiqi, tənqidi, real. Bax, bunların hamısı məsələn, gəlirəm, çatıram. Məsələn, nə biləm, adilə bilə telefonda bilə istifadə edəyim, onlayn sınaqlar olur. Məsələn, 60 sualdan baxıram ki, 42-sinə cavab verirəm də. Mənim üçün 42 azdır, 30 bal da olsa keçir, amma 42 azdır, biz gənc müəllimik, hamı üzərində işləməlidir. Çox şükür ki, belə bir qrupa qoşulmuşam mən. İndi müəllimlər də çox xahiş edirəm, nəsə bilsələr paylaşsınlar. Mən özüm də nəsə bilsəm paylaşacam ki, bir-birimizə dəstək ola. Öyrənmək ayıb deyil ki, mən 6 ildə müəllim işləyirəm, elə olur ki, mən şagirdimlə bilik götürürəm. O ayıb bir şey deyil ki, 9-un sev şagirdimdə essi verirəm, deyirəm, get maraqlan, gətir. Məsələn, mən tapa bilmədiyim bir şey, o tapıb gətirir. Məsələn, mən onu götürürəm. Bəzən onu ya telefona çəkib götürürəm, qalır yaddaşda, gəlib evdə gecə yatmamışdan qabaq sistemə baxışda, göz gəzdirib oxuyuram ki, o mənim beynimdə qalsın.
Düzdür, mən lazım. O bir de Nalə, mənim dediyi bir şey var. Dedik ki, orada testler var. 16-cı mövzuya uyğun testler, 14-cü mövzuya uyğun testler. Bu testleri harada atmışsınız? WhatsApp grupunda. Onu Pervane Məlim atmışdıq. Onu Pervane Məlim atmışdı bizə. Pervane Məlim, onları mənə də atmışdı. Çox başlayıram. Mən birinci dəfədir qoşduram bu grupa. Siz WhatsApp'da mənə yazın, zəhmət olmasın. Mən sizi grupa əlavə edeyim. Olar mı elə? Mən Grupda suallar var. Grupda yoxdur. Mən nömrənizi bilmirəm. Mən nömrəmi deyim, olar məlimə.